Mən Quliyev Rizvan, Allah verdi oğlu. Mən Quliyev Rizvan, Allah verdi oğlu. Bərbər vəzifətində çalışmışam. Şəhid Leytman Quliyev Raminin atasıyam. Mən oğlum şəhid olandan sonra mən bərbər vəzifəsində çalışırdım. Neçə illərdir mənim sənətim olub. Mən 89-cu ildə bərbər sənətinə gəlmişəm, parikmatır sənətinə. Sonra 92-ci ildə Qarabağ müharibəsində iştirak eləmək üçün hərbi xidmətə çağırılmışam. 96-cı ilin qışına qədər əskərliyim davam edib, sonra uğurib olmuşam. Gəlmişəm, bərbər vəzifəsində çalışmışam, bir yerdə çalışmışam. Mənim oğlum şəhid olandan sonra işləyə bilmədim. Bütün klientlərəmi deyim, müştərilərin hamısını qaçırdım, işləmədim. İndi də baxıram ki, uşağın təqayüfü ilə dolana bilmirik, çətindir bizim dolanışımız. Məndə də ailəm var, iki qızım var. Nə qədər müraciət edirəm, ərizə yazıram, heç kim mənə cavab vermir. Ənənəvi olaraq hamı cənab prezidentə müraciət edir. Mən bu nazirlərə, komitə rəhbərlərinə, şirkət rəhbərlərinə müraciət edirəm ki, məni bir bərbər vəzifəsi ilə şirkətlərimdən, nazirliklərdən təmin eləsələr, mən də xoş olaram, həm başım qarışar, həm də bir 5-10 manat pul qazanmış olaraq çoruq çəkməli. Mən indiyə kimi çoruq çəkməmişəm, indi bilənlər bilir bu yaşıma qədər mən bərbər vəzifəsində normal pul qazanmışam. Pulsuzluğu uşaqdan sonra başlamışam hiss eləməyə, görürəm çox çətindir. Evdə qalan uşaqların yanında utanıram. Nəsə istəyirlər, qız məndən utanır, mən ondan utanıram. O istəyə bilmir utanır, mən verə bilmirəm utanıram. Mən çox xahiş edirəm insanlardan, bu yerdəki nazirlərdən, komitə sədrlərindən, mənə bir bərbər vəzifəsi öz nazirliklərində, şirkətlərində mənim təmin edirlər, mən gələm. Həm onların xidmətində olam. Həm də bildiyim kimi də, həm öz başım qarışar. Dolanışımız üçün pulumuz çıxar, yaşayarıq. Müraciət edirsiniz kimi də? Mən müraciət eləmişəm bərbər vəzifəsinə. Deməli, o çox ərizə yazmışam. Prezident administrasiyasına 100-dən çox ərizə yazmışam. Heç cavab verən yoxdur, cavab vermirlər. Bir də görürsün, 3 aydan bir, 5 aydan bir sosial müdafiə bizim rayon üzrə zəng edirlər. İndi başqa bir iş üçün, deyirəm, yaxşı, nə işdir, nə iş əməl? Deyir, operator, deyirəm, operator nə işdir? Deyir ki, zapravkada o, indi biz el arasında dediyimiz sözdə o şlanq tutam, deyirəm, ay qardaş, ay bacı, mənə sahəmə görə iş verim də, mən necə gedim orada işləyim? Hansı rayonu? Biz binə qədər rayonda yaşayırıq. Nə bilim, belə də xahiş edirəm. Bax, bu, mən yer də deyə bilərəm. Bu, mən istədiyim iş, bilmirəm, böyük çıxar, kiçik çıxar dediyim söz, bu, neft şirkətində də ola bilər, Heydər Əliyev fondunda da ola bilər, mərkəzində də ola bilər, hər bir nazirliklərdə, icra aparatında ola bilər. Hamısında da var, bunlar əvəzlə, daxili əmrlə olan şey. Hansısa nazirlik daxili əmrlə bir verir, götürür. Çoxunda da var, belə bir işlər var. Prezident administrasiyasında var, nazirlər kabinetində var. Hər bir çox nazirliklərdə var, sadalanmaqla bilmirəm. Bir dənə icazə versəz əvəzmən bir söz deyərəm. Bu şəhidlərin ilində indi tapşırıblar nəsə görürsən deputat zad gəlir. Bir deputat var, heç adını deməyəcəm, heç yadıma da düşmür. Deyirəm ki, bəs belə bir işlə əlaqəli mənə belə sadalayıram adların, deyirəm məsələn, Heydər Əliyev mərkəzi də ola bilər. Deyir, sən nə danışırsan? Deyirəm, niyə? Deyir, mən necə gedim Anara deyim ki, Anar müəllimə. Deyirəm, Anar kimdir? Sonradan bilərəm ki, bizim hörmətli vitsiya prezidentin yanında biz onu görmüşük həmişə. Mən ona deyir, necə deyim ki, orada bərbər yeri aç. Bu, qardaş, siz bizim deputatımız dövürsünüz, sən deməyəsiniz, mən gedim deyim. Mən necə görə bilərəm? Kim idi o deputat?
Vallahi heç əvəzməm, adı yadımdan çıxıb, amma istəsəz öyrənib, deyərəm, atarım sizə. Binəqədin deputat idi? Heç inanırsınız, Binəqədin heç deputat olmalıdır, bilmirəm. Amma gəlmişdi də, gəlir, yaslara gəlir, görürsən, birinə gəlir, birinə gəlmir. Deyir, mən necə deyim anara bu sözü? Mən də deyirəm, ay kişi, nə olub anara? İndi baxırsan, mən televizorda görmüşəm, normal, sakit, yaxşı bir insandır. Deyin də, nə olar ki? Bəlkə heç o bilmir belə bir şey olmalıdır. Nə olar, orada bir 8-10 kvadrat yer verər mənə. Həm özünün xidmətində olaraq. Həm də işləyərəm də, nə bilim, Allah, bilmirəm əvəzlərim. O belə inanç da, ərzə yazmaqdan görülmüş. Mənə yaxşı ki, mən hüquq şunasa yazdırmıram. Hüquq şunasa 50 manatdan aşağı ərzə yazdım. Mən elə evdə özüm otururam, qızımla, ağlıma gələnləri yazıram. Yazıram, yazıram, cavab da yoxdur. Daim məktub. Yazmaq yormuyor ki, mənim pulun ödəyəlində. Aparırsan cavablı da, istəyirsən ki, cavablı olsun da, biləsiz çatıb çatmayıb. O da ki, biraz bahadır qiyməti. Nə qədər məktub yazmaq olar, oturursam cavab yoxdur, oturursam cavab yoxdur. Mən də dedim, Allah sizin canınızı sağ eləsin. Dedim, sizə bir müraciət edin, bəlkə bizi baxıb eşidərlər. Prezident aparatından mı, nə bilim, hansısa bir nazir mi, hansısa bir, bəlkə neft şirkətindən mi, bəlkə anar məlum özü baxar, onlar mı, heç nə demirəm, mənim bir iş, mən qolum qanadım sınır, yəni həqiqətən mənə çox pis təsir, uşağın şəhid olmalı, oxudu, yetdi, leytinantını aldı, getdi, özü də, yəni mən də bilirdim bunu, oğlum da bilirdi ki, elə oğlum mənim həvəsimə gedib. Həmişə danışardım, mən Surucbalı əskərliyinlə, keçdiyim yollarda, yəni o həvəsi ilə gedib. Allah belə qismət elədi, şəhidli qismət elədi oğluma, mənə də yüksək məqamdır, yaxşı məqamdır, amma valideyn kimi mənə pis təsir edir, narahat oluram. Biraz da bu dərdlə, kasıbçılıq üst-üstə düşəndə ərəzmə, lab adamı sıxır. Valla, lab adamı sıxır belə. Sözün... Harada şəhid oldu? Su qovuşanında ərəzmə, su qovuşanında gedən qarışlərdə. Savaşın ilk günlərdə? Oktyabrın 5-i şəhid olub, onu nəşni gəldi də, cənazəsi gəldi. Neytralda qalmışdı, girəmədilər, götürəmədilər. Siz özünüzdə birinci Qarabağ müharibəsində olmuşsunuz. Bəli. Mən, əvəz müəllim, biz burada, mən Azərbaycanın ilk istesnaz olmuşam. Biz burada, bizə yaxşı keçdilər, amma qısa müddətdə olsa bir 2-3 ay bizi yaxşı hazırladılar. Bizi Trivova ilə Rəhim Qaziyə, İskəndər Həmidov, samolyotda bir yerdə getdik Naxçıvana. O vaxt sədərəyi camadın, arvad uşağının hamı çıxartmışdı, yəni sədərəkdə. Kişilər zad qalmışdı. Sədrətdə yaşayış yox idi. Getdik Naxçıvana. Naxçıvanda bizim ulu öndərimiz çıxdı qabağımızda, qarşımızda çıxış elədi. Dedi, sizə güvənirəm. Biz də o həvəslə, onunla getdik. Sədrətdə öz yerlərimizi, öz postlarımızı tutduq. Yaxşı müdafiə olunduq. Sədrət camadı qayıtdı öz kəndinə yaşamağa davam elədi. 8 ay, 10 ay sədərəkdə suluşdu, əskərliyə elədim. Sonra gəlib, getmişəm Şahbuza. Şahbuzda suluş eləmişəm. Şahbuzdan sonra 1 il yarım, 2 il orada suluş elədim. Sonra da gəlmişəm Tərtərə 130 nömrəli hərbi siyaya. Oradan da uvolif olmuş. 5 il əskərliyə eləmişəm. Qayıdım, gəlmişəm, mən heç vaxt dövlətə işim düşmürüm mənim. Əvəzmədə, heç vaxt mən bu dövlətə işim düşmür. Gəlmişəm sənətim, bir qayçım, bir darağım. İşləmişəm, yaxşı da işləmişəm, nə mənada yaxşı işləmişəm. Həmin sənətim olaraq elə bilirəm ki, bacarmışam sənəti, işlətmişəm. Maddiyyatda da mənim körlüğüm oldu. Mən körlüğü maddiyyatı oğlumdan sonra gördüm, maddiyyatdan körlüğü. O da ki, mən pis təsir edir. Mən oğlumu vətən üçün verim və mən bunu bilə-bilə ki, müharibə olacaq 3 il sonra, 5 il sonra vaxtında deyə bilməsəm. Mən vətən üçün oğul yetişdirim, 7 il Heydər Əliyev adına məktəb olsun.
Oğlumdan sonra da atası bu günə qalmağı biraz mənə Allah pis təsir edir, narahat oluram. Bayaq dediyim kimi təkrarçılıq çıxmasın. Ev var, ailə var, qaz pulu baxa. Mən də bilmədim, evdə götürdüm, biraz toplu pol elədim. Bu da Allah çox yazılmış əvəzmədi. Qiymətlər də qalxandan sonra Allah hamd olsun, oranı söndürün istidi, buranı söndürün istidi. Nəzarətlə, günümüz evdə niyə söndürməmişsiniz? Yəni, o da bizim ailədə bir söz söhbət yaradır ki, buranı niyə söndürməmişsiniz? Bugün istidi hava. O ilə belə 7-8 makul yazır. Qaz 7 makul yazır. Amma mən nə tərb edeyim, bilmirəm, qalmışam belə. Ümumiyyətcə, məndən olsa dövlətə, dövlətimizin başçısına, Ali Baş Komandanımıza mən xahiş eləyərdim buradan ki, heç olmasa bu şəhidlərin qaz pulusunu, işıq pulusunu keçməkmi, nəsə bir şey eləmək lazımdır da bu. Mən iştirakçı olmuşdum, qaz pulu, işıq pulu verdim. Sonradan ləğv olundu, 2000-ci illərdə zaten ləğv olundu. O ağırdır, valla şəhid ailəsi üçün də lab ağırdır. Çünki dərdli insan maddiyyatdan da körüb çəkəndə, üst-üstə düşəndə çox pis olur, çox narahatçılıq olur. Mən çox xahiş edirəm, yenə təkrar edirəm. Hamı prezidentə müraciət edir. Mən yaxşı prezidentə müraciət, hər xırda iş üçün prezidenti narahat edəm. Bu yerdəki qurumlar, nazirlər, komitələr, şirkətlər, niyə bizə bir iş, niyə bizi bir işlə başımızı qatmır? Dəvəz mən, dünya sosial şəbəkədir də. İndi, burasını da deyim, mən müqayisə eləmirəm. Ermənistan həm kiçik bir dövlətdir, həm bizdən zəifdir, biz həmişə onlardan üstün olmuşuq. Amma sosial şəbəkədir də, mən baxıram, çıxır qabağıma. Ermənistan başnaziri deyir ki, mənim Qarabağda ölən uşaqlarımın və yaxud da ölən valideynin uşaqları üçün dediyi sözü deyirəm ki, deyir ki, mən bugündən sonra baş nazir olaraq nə qədər işləsəm, mən çalışacağım ki, mənim ölülərimin valideynləri və yaxud uşaqları boş həyat keçirməsinlər də yəni. Biz də istəyirik boş həyat keçirməyək. Küsmüşük həyatdan, nə bilim, mənim oğlum avariya düşmüyük ki, mən gəlim, deyim ki, mənə iş verin, deyə sizə işləm. Dövlətə vermişəm, yaxşı, əla, torpaqlarımız da azad olmur. Mənim, yenə də təkrar edirəm ki, mən heç vaxt çətinliyim olmuyub. 30 ma, 50 ma, 100 ma günümə pul qazanmışam. İndi çətin olub mənim üçün əvəzməli dolana bilmirəm. Çox xahiş edirəm ki, mənə adın çəkdiklərim yerlərində bir iş eşidib mənə verərlərsə çox şad olaram.